Rahat Məkanın dəqiq ünvanından herkese salamlar. Növbəti çəkilişimiz Xətai rayonundakı Baxın bu evdə olacaq. İndi isə evli daha yaxından tanış olaq. Həyətin sahəsi 3 sot, evin özünün sahəsi isə 145 kvadrat metrdir. Keçik evlə daha yaxından tanış olaq. Evimiz bir qonaq otağı, 3 yataq otağı, bir hamam otağı, bir də mətbəxdən ibarətdir. Keçək. Bu evimizin qonaq otağıdır. Sahəsi 27 kvadrat metrdir. Az önce de qeyd etdiyim kimi evimiz 3 yataq otağından ibarətdir. Hər yataq otağının sahəsi isə 15 kvadrat metrdir. Keçək. Bu evimizin mətbəxidir. Sahəsi isə 15 kvadrat metrdir və bu gördüyünüz mebel isə evlə birlikdə verilir. Ev su, qaz, işıq, telefon ve internet xətləri ilə tam təchiz olunmuşdur. Hamam otağı isti döşəmədən təşkil olunmuşdur. İstilik sistemi kombidir. Evimizin sənədləri isə tam qaydasındadır. Bu
Bugün biz Xətai rayonunda çəkilişdə olduq. Rahat məkanı dəqiq ünvan deyib sizinlə hələlik sağollaşırıq. Yeni ünvanda görüşənə dək bizi izləməyi unutmayın.